9 növlər əlmişsən, 2-ci tabor 6-cı bəli, 2-ci tabor 4-cü bəli, 1-ci tabor 3-cü növlərdə xidmətli olarkən 15-ci növlər vaxtdan post pozisiyanın vaxtı yerdən nasib edildi. Postan vaxtdan müddətdə heç bir problem olmamışdı, həmin vaxtda çimdə. Ayın 9-u biz halqan kiradərəni 4 növlət çizdim. 29 hansı? 29 aprel 2017-ci ildir. Gecə saat 12-14 döyüş növbətçisiydim. Döyüş növbətçisi olduğum zaman bir dənə notariya nasib çıxdı çölə. Nəsə qapı çaldığı tərəfdən 14-15 səntlər arasında səs gəldi. Uca danışın. Dedim ki, bəs komandada nəsə orada iyi şey var. Nasibə qarşı bax, elə danışın. Dedim ki, bəs orada komandada nəsə iyi şey var. Dedim ki, elə qaçın bax, orada dedi, yox, dedi, şey var. Əndə də şey var, telefon var, dedim, smartphone telefon. Sonra dedi ki, üstünə bir iki dəqiqə keçəndən sonra dedi ki, yaxşı düşdü de. Dedim, altı şəhər açmaya açmayayım, dedi, öyle ihtiyac yoktu. Düşdü, götdü, şey elədi, həmin qaraltıya tərəf. Bir qapçalara çatırdı. Nas Fəliyyət dedi ki, mənə şey, silah qoydu dodağa, dodda birindəkən əsli yataqalıdan 20 metr var idi. Dedi, qoy ki, mənim sənin silahımı gətirir. Gedəcəyə baxaq, həmin gələ. Aradım. Mən getdiyim zaman əlindən belə bir silah çiğnin deyildi. Mən biraz qabağa keçən müddətdə ötürdüm mən qabağa üç keçdən deyə. Riski fanar söndü, dəndi fanar vardı. Silah çıxardan vardı. Qoy, onun arxasına qoydu, ondan vardı. Həm vaxtda quşum bitirdim. Quşum bitirdim. Ayrımda gördüm ki, gözlərim bağlı, qollarım bağlı. Düz üstü uzağa girdim. Kimsə mənə çevirdi. Biri şeyden başımı ölçəm dönür. Dizlərimi üstə çöşdürdü, başımı elə bir sadə çıxıncasın arasına. Ondan sonra bir şalvarımı dartı taşıdı, tumanı çəkdi aşağı. Nəsə hazır vəzifdə olunca çəkdi başladım. Uca damış, uca. Başladım mən salmağa. Salıb çıxardan vaxtı. Heç nə? Söyü, onda iki nəfər idi. Onlardan qalaba gözüm bağlayıb da görə bilmirdim. Ancaq onun ətrafında 3-3 nəfər adam olardı. Saatlar elədilər, beləncə cinsiyyət oradan hazır vəziyyətə sürüşkən mayeyinə çevirmişdi. Ondan sonra heç bir şey yoxdur, işlərini qutardılar. Ondan sonra təzdən mənə saxırdı, bunda ilə qurdu, huşum getdi. Onda düşmələdi. Ondan sonra nəsə gördüm, əlimdə var, həmin vaxtda aydın gördüm, gözüm açıq, əllərim açıq, nasib əlim mənə. Əllərimi açıb, yerdən qaldırmadım. Sonra mən həmin vaxtı yerdən qalxan zaman dedim ki, bu nə deyilsin, bu nə deyilsin, desən, nə eləmək istəyirsən. İçinə də mən deyil ki, sakitlər, su seçim, heç məlumat verilmədə bu barədə nə, heç bir məsələ ulaşdırıb. Oxşun, oradan ayrılan zaman Winchester Skid də var idi həmin vaxtı. Ayrıldı, oradan gələndə dedi ki, mən də Mahəmir, mən Hüseyin'i məcbur edim, mən də yəni, Xövrüm Hüseyin bu işdə şey eləyib də mən də eləncək elmələr eləyib verib. Bəs mən də sənə apardım, verdim. Eləncək qartı posta, posta da həmin vaxtı döyüş növbətçisi vaxtıydı. Məsələn, Duranda həm bir məqamda ayağı qaldığında özümün nasıl olmaya başladım da ağlamadı, özümün nasıl olmaya. Getdim, qalxdım da da, sonra xidmətini davam etdirdim. Başqa ağabeyiz yoxdur? Başqa xeyir.